aziz dostlar, yine de Genç Like efirdədir. Yeniden yeni haftada karşınızdayım. Mən Ulduz ve DJ Vigarix yeni stildə. Tanımadınız ya Vigarı. Mən de tanımadım ilk baxışda. Təbrik edirəm Vigar səni. Dostlar, yine de her hafta olduğu kimi genç ve istedadlı insanları sizinle görüştürmeye devam edirik. Ve bugün de çok istedadlı genç konaklarım var. Ve istedim ki onları artık davet edeyim studiyamıza ve biz başlayaq. İlk konaklarım bu yakınlarda dünya çempionatı olacak. Ve bu çempionat Capoeira ile bağlıdır. Ve iki çempionum var. Bugün bu barada danışacaklar bize. İlk önce onları davet etmek istedim. Ataş Eyvazov ve Fərid Allahverdiyev. Hoş geldiniz. Eyleşim zahmet olmasın. Ve sıra geldi çatı ikinci konağa. Bəli, ikinci konağımız musiqili konağdır. Ve gecikmeden onu da davet etmek istedim. Genç ifaçı Nigar Süleymanova. Her zaman olduğu kimi. Ve Nigar, sen öyle güzel rəqs elədin. Mən artık sana koşulmadım. Pozmak istemedim ama aslında mahnı sümüme düşmüştü. Rəqs etmeye geldi. Ürəyimdən belə deyərdim. Sən öz mahnındı, səhv etməmsən. Bəli, yeni mahnımdı. Bu mahnı səhv etməmsən bir DJ ilə birlikdə duetinizdir. Yoxsa necə mən səhv bilirəm? Türk DJ Armağan Oruc işləyib mahnını. Yəni bir yerdə işbirliyimizdir ama duet deyil. Yəni işbirliyi belə deyərdim. Duet sayılmır, yəni DJ ilə olan bir şey. Okey, mənim səhvimdir. Klip də hətta çəkilib. Bəli. Hətta klip də çəkilib. Bir klip demişkən, son vaxt, son zamanlar Fəridin
mən videosunu gördüm. Çempionatın videosu ilə səhv etmirəmsə, səni çəkiblər, hə, Fərid? Çox gözəl idi. İnanılmazsan Fərid. Gündən günə hər dəfə deyirəm ki, bundan sonra nə edəcək görərsən Fərid. Hər dəfə yəni təəccübləndirirsən də oradan. Halaldı sənə. Çox sağ olun. Neçə yaşın var idi Fərid? Hal-hazırda 22. 22 yaşın var və Fərid artıq dünya çempionudur. Bu yaşında. 18 yaşında. Hə, 18 yaşında oldu dünya çempionu hətta. Və bu ildə dünya çempionu olacaq yenə. İnşallah. Çünki çempionat keçirilir. Dünya çempionatı Azərbaycanda keçirilir. Bu barədə danışardın. Bəli, Gənclər və İdman Nazirinin dəstəyi ilə Azərbaycan Kapoeira Federasiyasının təşkilatçılığı ilə 11-12 may tarixində Azərbaycanda Kapoeira üzrə dünya çempionatı keçiriləcək. Buna da məşqlər davam edir əlbəttə ki, yüksək səviyyədə. İstəyirsiniz biraz da atış. Hə, baş məşqçi burada da atar. Atış. Köməkçisi, üzr istəyirəm. Mikrofonun zəhmət olması verir, bir də odan. Baş məşqçinin köməkçisi, atış müəllim. Buyur. Hal-hazırda keçiriləcək dünya çempionatı ilə bağlı bir neçə məlumat vermək istəyirəm sizə. Dünya çempionatında 50-yə yaxın ölkədən 200-ə yaxın idmançı iştirak edəcək. Yəni, kütləvi şəkildə bütün dünya kapoeiraçıları bu tədbirə hazırlaşır. Niyə görə? Çünki kapoeira tarixində ən böyük, ən mötəbər tədbir olacaq inşallah gözlənir. Çünki indiyənə qədər heç bir dünya çempionatı 50 ölkə yığmayıb özünə. Biz inşallah 40 ölkə qeydiyyatdan keçib hal-hazırda və 10 ölkədə öz təxsiqini tapmaqdadır hal-hazırda. 50 ölkəni hədəfləmişik, 50-dən yuxarı da ola bilər. İdmançılarımızın şükür Allah. Çox böyük bir nailiyyətdir məncə. Bəli, bəli. İnşallah ki, bu çempionat bizim üçün uğurlu olacaq. İdmançılarımız həvəslə hazırlaşırlar. Xüsusən məşqçilərin, təlimatçıların və yığma komandanın üzvlərinin həftədə ən azı 3 dəfə və gündə 2 dəfə təlim məşq toplantıları olur. Bu təlim məşq toplantılarında həm öz biliyimizi artırırıq, həm dünya çempionatına. Yəni, çox gözəl şəkildə hazırlaşırıq. İnşallah ki, gözəl nəticələr vermək istəyirik. Hərçənd ki, Braziliyalılar məlum olduğu kimi kapoeirada, yəni onlar ki, onların yaradıcısıdırlar, Braziliyalılar. Çox güclülər, ancaq bizim də idmançılarımız zəif deyil. İnşallah onların qarşısında biz də qalibiyyət əldə edəcəyik. Mən düşünürəm ki, bu hazırlıq, mən özüm şahid olmuşam, hazırlıqları görmüşəm, məşqləri görmüşəm. Yəni, məncə bu hazırlıqla qalib olacaqsınız, əminəm. Və onu demək istəyirdim, bu yarışmada iştirak edənlər artıq profesionallardır, yoxsa yenilər də var, yəni tələbələrdən də var? Xeyr, sırf profesional şəkildə kapoeira ilə məşğul olanlar və çempionatda yer tutan idmançılar iştirak edə bilər. Daxili çempionatda yer tutan idmançılar dünya çempionatına vəsqə qazanırlar. Yenilər ilk əvvəl daxili çempionatda yer tutmalıdırlar ki, artıq dünya çempionatında iştirak edəsinlər. Bəli, bəli. İndiyə qədər neçə yarışın qalib olmuşsan, Fərid? Neçə yarışda qalib olmuşam? Yarışda qalib olmuşsan, yəni dünya çempionatından əlavə. Daxili çempionatlar, yəni. Açıq, yəni dəqiq bilmirəm. Çox da o qədər, sayını bilmirsən. Yadımda deyil, amma ümumiyyə 2007-ci ildə başlamışam kapoeirayla məşğul olmağa. Ümumi haradasa 2 yarışda falan uduzmuşam, qalan hamısında yəni nailiyyət var. Amma dəqiq yadımda deyil, neçənci yer. Uduzluqların ilk qatıldıqların oldu? Xeyr, xeyr, arada olub. Yəni, uddun, sonra arxain oldun və sonra uduzdun, yenidən əzmdən başladın və qalib oldun, dünya çempion oldun. Uduzmağın da bir faydası olub ki, artıq səni çempion eləyib, belə deyərdim. Hətta kapoeirada bir dənə ip var, həmin ip... Kardao. Hə, necə adı? Kardao. Maraqlıdır, həmin iplə bilinir kimin hansı mərhələdə olduğu. Kəmər dərəcəsi bilinir, amma o adı kardaudur, rənginə görə seçilir, fərqlənir. Bir də uzunluğu yox, ancaq rəngi? Xeyr, uzunluğu yox, ancaq rəngi. Ancaq rəngi, çox maraqlıdır. Kapoeiranın özünə məxsus qaydaları var. Kapoeiranın bayramı sayılır, onun yarışları. Əslində, indi biz yarış deyirik, amma əslində kapoeiranın bayramı sayılır. İdmançılar Azərbaycanda hal-hazırda ildə bir dəfə olur kəmər almaq üçün. İmtihan verir idmançılar və kəməri qazanırlar da öz. Necə deyim, imtihan verdikdən sonra kəməri qazanırlar və o Batizado adlanır. O kapoeiranın bir növ bayramı sayılır belə. Həmin o Batizadoya bayram adı verilir. Maraqlıdır, bax bunu bilmirdim. Nigar da yarışmalarda iştirak edir, amma ifaçı olaraq yox, model olaraq, elə Nigar? Bəli, 4 ildə artıq modelliklə məşğul. Model olaraq fəaliyyət göstər. İlk hansıdan başlamışsan? İlk fashion weeklərdən başlamışam, moda həftələri.
Yox, yəni ifaçı kimi başlamışsan ilk yoxsa model olaraq? Hə, ilk ifaçı olaraq başlamışam universitetə daxil olandan, universitetin tədbirlərində falan iştirak eləmişəm. Universiteti bitirdikdən sonra isə yavaş-yavaş başladım efirlər, dövlət tədbirləri falan çıxmağa. Belə. Bəlkə deyirəm sən ifaçı kimi daha çox mən belə düşünürəm ki, bunu daha çox sevirsən. Sadəcə modelliyi ona görə seçmişsən ki, hardasa sənə bu yolda biraz asan olsun, üzə çıxmaq üçün, görünmək üçün, yəni görünüşündən, xarici görünüşündən istifadə edərək, hardasa mən düşünürəm, ya da ikisini də sevirsən. Düzü mən ikisini də çox sevirəm. Amma yəni modellikdə daha çox belə deyim də qazanıram. Aha. Və oradan qazandığımı da müğənniliyə qoyuram. Hə, hardasa ondan amma yaxşı bir şeydir. İkisindən də istifadə edirsən və ikisi də sevdiyin işdir. Çox bəli, güzel. İkisi də çox sevdiyim işdir. İkisi də yaxşı gedir. Mən bax səndən əvvəlki verilişlərimizdə, məsələn bu verilişdən əvvəlki verilişlərimizdə bir yenə qonağımız olmuşdu. Həmin qonağımız Qumru. Bəlkə sən tanıyırsan. Bəli, tanıyıram. O qonaq oldu, məsələn, o gitarasıyla gəlmişdi, canlı ifa etdi və soruşdum ona, mahnım var, dedi, yoxdur. Özü dedi ki, artıq model kimi fəaliyyət göstərmirəm, artıq bu işi atmışam və hətta mən hiss elədim ki, o artıq nəsə incinib bu işdə və istəyir ki, ancaq ifaçı kimi getsin. Amma, məsələn, mahnısı yox idi. Sən neçə mahnın var hal-hazırda? 4-5 mahnım var. Artıq səndə 4-5 yəni, mahnı mahnı var. Oxuduğum mahnılar çoxdur, sadəcə öz mahnım 4 mahnım var. Öz mahnından söhbət gedir. Yəni, bu özü də bir uğurdur məncə. Yəni sən artıq deməkdir ki, bu deməkdir ki, sən çalışırsan. İnkişaf eləmək üçün, öz üstündə çalışırsan. Əlimdən gələn eləyirəm. Yavaş-yavaş. Yox, sənə halaldır. Və bizə də belə gənclər lazımdır, hansı ki çalışsınlar, dayanmasınlar. Fərid kimi, Ataş kimi. Sizdə qonaq olduğum zaman məşqlərdə orada gördüm balacalar da var. Bəli. Qızlar da var hətta. Balaca uşaqlar var. Elə gözəl. Yəni orada mən utandım. Bir kədə mən də məşq eləməyə çalışdım. Çox gözəldir. Halal olsun. Onlar çempionatda yer tutublar. Daxili çempionatda. Bəli, daxili çempionatlarda yer tutublar. Üçün 20 komanda. Bir də istəyirəm bir söz soruşum. Uşaqlarla böyüklərin çempionatı ayrıdır yoxsa hamısı birdir? Əlbəttə ki. Hə. Əlbəttə ki. Ayrıdır. Yəni böyüklər uşaq daxili çempionatda yer tutublar üçün yığma komandanın üzvüdürlər. Eyni zamanda bəzi uşaqlar var ki, yəni yaş qruplarına bölünür. Dünya çempionatına da qatılacaqlar, qızlar da qatılacaq hətta. Yəni qızlar da var, böyük də var, balaca da var. Yəni valideynlər artıq, məsələn necədir valideynlərin marağı bu gözəl, idman hətta, növünə? Yəni. Hətta elə valideynlər var ki, özləri də məşğul olurlar. Mən düzünsə mənə soruşurlar. Yəni məsləhət almaq istəyirəm. İndi rəqsən məşğulam deyə bəzilər də olur ki, məsələn, qarışdırırlar. Yönəldim. Hə. Yönəldim. Yönəldirəm onsuz da. Ən yaxşı tanıdığım sizsiz onsuz da. Yönəldirəm də. Və nə kimi məsələn uşaqlarda faydaları ola bilər? Bugün Viqara nə olur? Yeni stil Viqara düşüm deyəsən. Təşəkkürlər Viqar. Yaxşı, davam edək. Buyur. Əsasən uşaqların əlbəttə ki, sağlam və aktiv böyütməyinə böyük rol oynayır. İdman növü olaraq. İdman bəs digər idmanlardan nədir fərqi? Digər idmanlardan fərqi odur ki, həm musiqi var, həm rəqs var, həm döyüş var, həm müdafiə var. Bütün hər şey cəmləşir kapoorada. İnsan əhval-ruhiyyəsinə də təsir edir. Bəli, kapooradan məşğul olduqdan sonra insanın həyat tərzinə çevrilir. Yəni, mən məsəl üçün bir həftə və yaxud məsələn bayram tətillərində bir-iki gün məşqə getməyəndə ki, istər-istəməz istəyirəm, bədən tələb edir. Əslində bu bir sən necədir, Fərid? O insan özünü tapmağından asılıdır. Məsələn, bir işlə məşğul olursan, bir müddət məşğul olsan və görürsən ki, bu sənlik deyil və artıq davam eləmirsən. Elə bir işlə məşğul olursan, artıq sən olursan, artıq özünü orada tapırsan və davam edirsən. Bizdə də rəqsdə olur, məsələn, elə tələbələr gəlir, məşğul olmağa başlayırlar, bir ay sonra yoxdurlar. Amma onunla bərabər gələn başqa, məsələn, tələbələr var, bir ildir ki, bu işdədirlər. Yəni, artıq rəqs onun həyat tərzinə çevrilib. Ondan da asılıdır. Necə sevdirirsiniz, hə, Ataş? Necə sevdirirsiniz gələn tələbələrə? Məşqçinin metodikasından çox şey asılıdır. Ayrı-ayrı olur. Ümumiyyətlə, hər bir məşqçinin özünə məxsus məşq keçmək metodikası var. Yəni, hər bir məşqçi özünə uyğun məşq keçir. Ancaq ümumilikdə bizim hər birimizin işi, yəni uşağı idmanı sevdirmək. Misiya birdir. Bəli, misiya birdir. Misal üçün,
tutalım 30 dənə tələbə varsa, 30-u da məşqə gəlirsə, birinə diqqət ayırıb, birinə diqqət ayırmamaq olmaz. Hamısına diqqət eyni olmalıdır. Fərq eləmir, bəlkə bir uşaq 10 günə bir hərəkəti bacarır, bəlkə bir uşaq 30 günə bir hərəkəti bacarır. Məqsəd həmin uşaqlara o hərəkəti öyrətmək və o hərəkətin nəticəsində o uşaqlarda həvəs yaratmaqdır. Məsələn, mənim şəxsən özümün metodikam budur. Zəif bacaran uşağa belə mən demirəm sən zəifsən. Deyirəm bacararsan, bacararsan. Bu uşağın təbii ki onun psixologiyasına çox yaxşı təsir edir. Mütləq bacarır. Yəni ola bilməz ki biri bacarmasın. Əlbəttə ki, heç bacarmayan uşaq belə, yəni mütləq deyil ki, hər bir uşaq, məsələn, hansısa bir uşaq bir idman növünə getsə mütləq o idmanda professional olmalıdır. Yox. Öz sağlamlığına görə gedən uşaqlar da var. Həmçində valideynlər. Məsələn, mən bir çox ölkələrdə görmüşəm ki, bu proqram artıq Azərbaycanda da var. Amma digər Avropa ölkələrində, Türkiyədə daha çox üstünlüyü təşkil edir. Balaca uşaq gəlirsə 5-6 yaşında uşaq. Adətən biraz dəcəl olur. O uşaqla paralel valideynlər də gəlir məşq eləməyə. Valideynlər və uşaqlar bərabər məşq edir. Valideyn də məşq edir? Bəli, bəli. Valideynlər və uşaqlar bərabər məşq edirlər. Və bu proqram hal-hazırda Avropada da, Türkiyədə çox gözəl üsuldur çox məncə. Çox geniş yayılmış bir proqramdır və beləncinə, misal üçün, most hərəkətlərdir, şpaqat hərəkətlərdir. Uşaq bəlkə müəllimdən çəkinər, çünki elə bir mühitə qoşulub ki, o mühitdən hələ onun anlayışı yoxdur. Valideyn ona onda dəstək olur, onda kömək olur. Valideyn də, misal üçün, qıraqda qalıb uşağın məşqinə baxmaqdansa, deyir, mən də tənbəlliyi eləməyim, mən də girim uşaqla məşq edeyim. Mən belə bir yerinə düşdü, belə bir cümlə işlətmək istəyirəm. Valideynlər hər zaman, burada niyyətim valideynləri qınamaq deyil, sadəcə mən öz fikrimi söyləmək istəyirəm. Valideyn hər zaman uşağa nə isə deyir. Bunu belə eləmə, belə elə, bu pisdir, bu yaxşıdır. Mən düşünürəm ki, uşaqlar deyilən sözü yox, daha çox göstərilən hərəkəti götürürlər. Yəni, sən nə edirsənsə, uşaq onu götürür, baxır, götürür. Yəni, sən örnək olmalısan ilk öncə. Valideynlərin bu, yəni, örnək olması çox gözəldir məncə. Bizdə də var demək, valideynlər uşaqlarla birlikdə məşq edirlər. Müəyyən qədər var, tam deyil. Yəni, bu da bir, yəni, hə, nailiyyətdə. Yavaş-yavaş proqrama start vermişik. Çox gözəl, buyur Fərid. Bir şeyə toxunmaq istəyirəm. Bayaq dediniz ki, bəlkə ola bilər ki, heç alınmasın ondan. Onu demək istəyirəm ki, kapora elə bir idman növüdür ki, yəni, hər kəs üçün nə isə hərəkət var. Məsəl üçün, Ataş müəllim, məsəl üçün, mən güclü akrobat edə bilərəm kapuranın saytosun. Amma Ataş müəllim məndən güclü, məndən daha güclü yer hərəkətlər edə bilər. Yəni, hansı ki, mən onları edə bilməyim. Yəni, onu demək istəyirəm ki, deyirsə, örgənə bilmir bəlkə. Əgər o alınmırsa, başqa bir şey, onda yaxşı da, daha yaxşı alınacaq. Sadəcə onu tapmaq lazımdır. Bu da sizin üstünüzə düşür. O da ki, bizim üstünüzə düşür. O nöqtəni biz tapmalıyıq. Allaha şükür də tapırıq. Yox, mən valideynlərə arxayınlıqla, əminliklə məsləhət görə bilərəm. Yəni, sizin yanınıza göndərsinlər uşaqlar. Özündə məşğul olmuşsan da bilirsin. Özündə bilirəm. Çox asan görünür, doğrudan deyirəm, çox asan görünür, o qədər asan deyil, amma öyrənmək olur, əyləncəlidir. Siz çox gözəl edirdiniz, yəni... Həm o mənə təriflədi, da bilmirəm niyə görə, qonaqam deyəmiz. Amma gəlmədiniz, həm əşkə. Vaxtım olmadı, Fərid, doğrudan vaxtım olmadı, çox işlə məşğulam. Sən yaxşı bilirsən, yəni rəqs, tamaşa filan çox vaxtımı aldı ona görə. Əslində, düzün desəm, səmimi desəm, istəyirdim ki, gedim məşqlərə, məqsədim oydu ki, həm də burada nəyəsə göstərək tamaşaçılarımıza. Çox təəssüf alınmadı bugünə, amma eybi yoxdur, gələn dəfəyə. Gələn dəfəyə artıq burada plan qurmuşuq. Musiqini də öyrənmişdiniz. Musiqi alətləri var orada hətta. Doğrudan çox maraqlıdır Nigar. Yəni, özləri orada həm musiqi, uşaqlara həm musiqi alətlərində ifa etmək öyrədirlər. Həm həmin musiqinin elə bir sədaları altında məşq edirlər. Çox maraqlıdır. Buyur, Atar. Yəni, bu alətlərdə məsələn danış, uşaqlar necə olur, necə götürürlər. Ümumiyyətlə, özdə burada gətirilmədi həmin alətlər. Bütün alətlər xarici ölkədən gətirilir bura. Əsasən, Braziliyada. Alətlərin berimbau, atabaki və pandeiro. Əsasən, bu üç alətdən istifadə olunur. Təqsimli alət berimbau adlanır və ortada deyənən master və yaxud da master əvəz edən şəxs orada olur. Belə deyim, orkestr olur, yəni kapoirada giriş qaydaları var. Orkestr olur və alətlərdə deyənirlər ifaçılar və onların yanında düzülür kapoiracılar. Çempionatda da o canlı olur yəni? Çempionatda da bəli, canlı olacaq. Yəni, eyni qayda ilə, yəni o qaydanı pozmaq olmaz. Yəni, bu bir mədəniyyətdir artıq. Yəni, idman növündən çox bir mədəniyyətdir. UNESCO-nun mədəni irsi siyahısına daxil olmuş idman növdü 2014-cü ildə.
Ona görə yəni qorunur UNESCO tərəfindən. Yəni qorunur və sevilir də. Qorunur və sevilir də. Və nəzərə alın ki, Braziliyanın özünün nəinki Braziliyanın və digər Avropa ölkələrinin belə axır zamanlar daha çox populyarlaşdırdığı, daha çox sevdirdiyi idman növü kapoeiradır. Yəni daha çox inkişafda olan idman növü. Nigar heç məşğul olub, mənə maraqlıdır kapoeira ilə ya da başqa bir idman növü ilə. Aikido ilə məşğul olmuşam biri. Wow. Amma uşaq idim. Çoxdan. Basketbola getmişəm 3 ay, 1 il voleybola getmişəm. Hərəsindən biraz-biraz. 4 il breakdance-la məşğul olmuşam. Rəqslə məşğul olmuşam. Wow, nə vaxt, neçə yaşında? Universitetdə oxuduğum vaxt 2011. Aha, sonra niyə bıraxdın? Çünki çatdıra bilmirdim. Hamısını atdım, qaldı müğənnilik, modellik. Hərəsindən biraz-biraz elə çatdıra bilməzsən də, hal-hazırda o vəziyyətdəyəm. Çatdırmaq olmurdu oradan çətindir, amma kəşk atmazdı rəqsi. Yəni, məsələn, break çətin hərəkət. Çatdıra bilmirəm. Çətin rəqsdə amma break. Götürə bilirdin hərəkətləri? Çox asan götürürdüm. Vav. Onda gerə heç neçə dəfə dövlət tədbirlərində də çıxmışıq, breakdance qrupu kimi. Sadəcə məndə alınmadı, çünki heç vaxt olmurdu. Hə, çatdırmırdı. Amma hərəkətləri götürürdün. Bəli. Yəni mən rəqqas olaraq qeyd eləyim ki, yəni rəqslə məşğul olan birisi olaraq breakdance mənim üçün çox çətin gəlir. Doğrudan. Çox ən sevdiyim rəqs. Çox eləməlisən o hərəkətləri. Bəlkə də mən o qədər sevmirəm breaki, ona görədir. Yəni bəlkə ona görə sevmirəm deyə çox da buna can yandırmıram. Digər rəqslərə daha çox öz rəqslərimə daha çox üstünlük verirəm. Ondan da irəli gələ bilər. Bəlkə elə sənə bir mahnı alaq səndən, ikinci mahnını. Amma səhv etmirəmsə lirik olacaq mahnı. Öz mahnındır bu mahnı. Bəli, bu da yeni mahnımdır. Aha. Təzəlicə çıxıb. A, təzədir, yeni. Yaxşı, buyur. Heç yanda da oxumamışam. Ekskluziv burada olacaq. Ekskluziv olaraq bizdə olacaq. Təşəkkürlər, buyur. Nəhayət gəldi başına, etdiklərin çıxdı qarşına. Mən yenə gəzirəm tək başına, sən zülmət gecələrə yeni düşmüsən. Nəhayət gəldi başına, etdiklərin çıxdı qarşına. Mən yenə gəzirəm tək başına, sən zülmət gecələrə yeni düşmüsən. Sən gedən gündən mən hər gecə öldüm, yoxsa mı gördüm qəlbimi örtüb sustun qaldı. Dünyanın sükanına keçib üstümə sürdüm, mən yenə güldüm, hər şeyi gördüm, xoşbəxt sandım. Getirim nəhayət bir gün ölsəm, gözünə nə badəyə süzülsən. Keçmişə yenə də dönmək istəsən, yetirər xəsarə nəhayət gəldi başına. Etdiklərin çıxdı qarşına, mən yenə gəzirəm tək başına, sən zülmət gecələrə yeni düşmüsən. Nəhayət gəldi başına, etdiklərin çıxdı qarşına, mən yenə gəzirəm başına, sən zülmət gecələrə yeni düşmüsən. Unuta gəl keçmişi, hər şeyi gizlə, həsrəti izlə, qalmasın bizdən əsər əlamət. Yaşamaq deyil ki bu, yenə qəm qüssə, sözüm əgər üssə, sən hər cürə düşsən. Çıx həyatımdan, getirim nəhayət bir gün ölsəm, gözünə nə badəyə süzülsən. Keçmişə yenə də dönmək istəsən, yetirər xəsarət.
çıxdı qarşına. Mən yenə gəzirəm tək başına. Sən zülmət gecələrə yenə düşmüsən. Təşəkkürlərimi bildirirəm Nigar. O qədər də lirik deyildi əslində. Mən elə bildim ki, laf belə adamı aparan bir lirik olacaq. Düzünü deyim, birinci dəfədir lirik oxuram, çünki heç aram yoxdur lirik. Mənim də. Amma yaxşı idi, yəni tam lirik də deyildi. Elə bilinir ki, o qədər də sevmirsən sən də mənim kimi. Bir sual, yəni mən burada qeyd eləmişəm, yəni çox bu sual verilir. Məsələn, valideynlər tərəfindən və yaxud da məşğul olmaq istəyən insanlar tərəfindən ki, nə qədər vaxtda öyrənə bilərəm, nə qədər vaxtda harasa bir mərhələyə gəlib çata bilərəm. Hə, Ataş? Ataş, buyur. İnsanın özündən asılıdır. Hamı da bunu deyir. Nəyə görə? Bizə vaxt deyin, vaxt. Zarafat edirəm, buyur. Təqribən, yəni, əgər bazı hərəkətlərini öyrənmək istəyiriksə, yəni normal götürülümlü insan 3 ay ərzində bazı hərəkətlərini götürə bilər. Amma götürə bilər, tam olaraq məşq. Yəni, tam olaraq məşqə adaptasiya olmaq üçün ümumiyyətlə 2-3 həftə arası bəs eləyir məşqə adaptasiya. Çünki insan, böyük insan belə adizə götürün, ayrı bir mühitə götürəndə istərsən özünü sıxır. Bu həmçinin böyükdə, balcada fərqi yoxdur, hamıda da psixologiya eynidir. O məşqə gəlməyi, məşqdə insanları tanımağı, o psixologiyaya öyrəşməyi, naquskaya dözməyi, çünki bədən birdən-kilən naquskaya dözməyib. Yəni, sırf idman növü ilə məşğul olmayıbsa, məşğul olanlar ayrı. Və bunları da nəzərə alaraq mən sizə deyirəm ki, baxmaq lazımdır. Yenə də. Yenə də baxmaq lazımdır. Yəni, onu mən misal üçün sizə deyim ki, filan kəs 5 aydan sonra mükəmməl kapoyraçı olacaq, yox, elə bir anlayış yoxdur. Onu deyən müəllim də düz eləmir. Çünki baxmaq lazımdır, baxandan sonra qiymət vermək lazımdır ki, təqribən bu hansı hərəkətə, hansı müddətə öyrənə bilər. Fərid, buyur səndə. Məsəl üçün, hansısa bir tələbən, belə deyək, gəlib bir məşq, lap, belə deyək, iki məşq, ən uzağı. İki məşq əgər görsə, yəni hər hansı bir müəllim, bizim elə federasiya müəllimlərinə, onu deyə bilər ki, bu, məsəl üçün, Azərbaycan çempionatında iştirak edə bilər və yaxud Bəçərdə də iştirak edə bilər. Amma bir-iki həftindən sonra, məsəl üçün, tələbəni gördükdən sonra ki, nə malikdir, demək olar ki, məsəl üçün, sən 4 aydan sonra olan Bəçərdə bayramına, yəni ki, məlim planına qatıla bilərsən. 4 ay, 2 həftə deyirsiniz də, bunun hər günü nəzərdə tutursunuz, yoxsa həftə ərzində, məsələn, həftədə 3 dəfə olur məşqlər, 2 dəfə olur mu? Yox, məşq sistemi ilə olaraq 4 ay deyil. Ən əsaslı olan məşqləri buraxmamaqdır. Burada söz mənə gəldi. Bəli. Yox, yəni 2-3 həftə deyə mən artıq ümidləndim. 2-3 həftə nəsə eləyə bilərəm, hə, mən? Mən artıq alətlər də öyrənmişdim. Yəni, müəllimimiz kim idi, o deməyib sizə necə vaxt öyrənə bilərsiniz. Müəllimim Fərid sən idin, deyil mi? Dedi, dedi Fərid. Demişəm, amma məşqləri bıraxmamaq dediyim üçün. Bu qədər işi var, Fərid hazırlaşır çempionata. Hətta o arada vaxt tapıb mənə yazır ki, gəlmirsən məşqə, gəlmirsən. Yəni, bu adamın ürəyində içində o qədər öyrətmə həvəsi var ki, mən orada o qədər onu hiss elədim. Halal olsun sizə doğrudan. Düzdür, sizlə başqa şəxsi... Olsun sənə. Sənə. Şəxsi münasibətlərimiz də var, əlbəttə ki. Amma bu, belə deyim, deməyim də biraz çoxu çıxmasın. Sənə özəl bir şey deyil. Yəni, bütün tələbələrim, kimdə nömrəsi varsa məndə, kim mənlə əlaqə qurubsa, hər hansı bir uşaq məşqə gəlməyəndə valideyninə və yaxud özünə iradlarımı bildirəm ki, niyə məşqə gəlmirsən? Çünki, məsəl üçün, siz gəlmirsiniz bir məşq və yaxud iki məşq. Və yaxud deyim, bir ay, amma bir ayın içində iki məşq bıraxmışsınız, sabahsı gün gəlib məndən tələb eləyə bilərsiniz ki, nə oldu bəs? Bəs mənə deyirəm, bir ayda gəlirəm, bir ayda gəlirəm, nə oldu? Ya da kimisə yanda da, məsələn, kimsə soruşar ki, kimdə sən müəllimin kim olub? Necə? Məsələn, soruşa bilər ki, sən müəllimin kim olub? Falan kəsiyyəndə artıq sənədir də, bu söz ona görə. Valideynlər də, düzdür elə valideynlər çox nadir hallarda olur, amma məsəl üçün valideynlər deyir ki, o, hamısı məşqə gəlməməyin. Yəni, məşqləri buraxmamaq lazımdır. Məşqləri buraxmamaq lazımdır. Bunu özümə deyirəm, sizə yox. Yox, gələcəm. Mütləq gələcəm. Sən istəmədin məşq olmaq. Ümumiyyətlə, kapoeira-nın anlayışın var. Yox, istəmir. Nigərsən, bunu mənə bilmə bu sualı, istəmirəm. Yəni, sən ancaq ifa et, rəqs et. Bir də rəqsləri də mən sənə deyərdim ki, Nigər, boşlama, çünki səndə alınır. Və mən bayaq dediyim kimi ki, səhnədə doğrudan da səndə onu gördüm mən. Bir az da məşğul olsan, özəl sən breakdance-da məşğul olmuşsansa, bu artıq səndə
bazı var. Yəni, özü çətin hərəkətlər öyrənir. Hip-hop öyrənmək sənin üçün çox asan olacaq. Bir neçə də hərəkət öyrəndin artıq. Özün eləyə bilərsən bunu. Bax, sənin öz mahnıların var. Həmin mahnılarla biraz məşq eləsən, səhnədə artıq performans göstərə bilərsən. Yəni, şov göstərə bilərsən. Bu da sənin üçün, məncə, müsbət olar. Necə fikirdir? Bizdə olur. Elə dövlət tədbirləri olur ki, orada rəqs qrupundan çıxırıq. Hı-hı. Mən də onlarla bir yerdə. Oynuyursan sən də onlarla. Məşq eləyirsən əvvəldən, sonra sən də rəqs edirsən. Əvvəldən məşq eləyirik, sonra bir yerdə oynuyuram. Əla. Mən olur ki, rəqsləri özüm qururam, o da olur. Ha, özün də rəqs qurursan. Birazdan görəcək ki, Nigar rəqs məktəbi artıq açılıb. Biz gedəcək sənin yanına. Hazır. Ola bilər, niyə də olmasın. Hətta bir iki dəfə olub, son zəngdə uşaqları mən hazırlamışam. Flashmob kimi. Rəqs öyrətmişəm, flashmob kimi çıxıb. Son zəngdə necə yəni, sən pulla öyrətmisən belə, yoxsa yox, tanışlar var idi onları. Ha, yəni, məktəbə gedib, uşaqlar hamısı yığılıb, onlara öyrətmişəm hərəkətləri falan. Bir iki rəqs çıxıb. Gəl bizim çörəyimizə göz dikib, mən belə başa düşdüm. Zarafat edirəm, təbii ki, uğurlar arzulayıram sənə. Sağ. Səhnəyə yaraşırsan da oradan. Sağ. Və elə məşqlərdən söhbət düşmüşkən, bir sujetimiz var, qonaq olarkən çəkdiyimiz. Gəlin onu izləyək, sonra geri qayda. Amma yavaş-yavaş verilişin sonuna çatırıq. Və sağlaşmadan əvvəl istəyərdim ki, sizdən bir neçə cümlə alın. Bax, ekran qarşısında əyləşib bizi izləyən gənclər üçün, yeni başlayanlar üçün və hansı iş olur olsun, yəni fərqi yoxdur. Siz, məsələn, nəyisə əldə etmişsiniz artıq və bu yola yeni başlayanlar üçün nə demək istəyərdiniz? Belə motivasiya dolu bir cümlələr istəyərdim sizdən. Fərqdə tez-tez görürəm statuslarında, Instagramda. Buyur, Atar. Ümumiyyətlə, işə nəyəsə təzə başlayan insanlara ən birinci mənim məsləhətim odur ki, heç vaxt işlərindən əl çəkməsinlər. Daim belə, misal üçün, məşqə gələn insan bir də görsün, adi bir dənə tələbədir, mənə yaxınlaşır ki, müəllim, ola bilər bugün həvəssizəm biraz, bizə müəllim məşq eləməyim. Deyirəm ki, mənə gir zala, məşq elə. Həvəssiz belə olsam məşq elə, amma zalın içindən çıxma. Yəni, bu onların daha gözəl məşq eləmələrinə və artırmalarına səbəb olur. Yəni, insan nəyəsə başlayırsa, onu gərək yarımçıq qoymasın, davam eləsin. Davam eləyirsə, mütləq nəticəsi olacaq. 100% olmasa da belə 80% onun nəticəsi olacaq. Yəni, mən bunu gənclərə, cavanlara fərq eləmir, ümumiyyətlə, bütün insanlara tövsiyə edirəm. Çox gözəl, təşəkkürümü bildirirəm, dəyərli sözlərdir. Buyur, Fərid. Ataş müəllim deyiləsin, bütün sözləri dedi. Sadəcə, gənclərə əlbəttə ki, ən öndə olan sağlamlıq lazımdır. Birinci növbədə əlbəttə ki, özümün sənəti olan kapoeira idman növünü məsləhət görürəm. Yəni, sağlam həyat tərzi üçün. İkinci növbədə də fərqi yoxdur, bütün idman növlərindən istifadə etmək lazımdır sağlam böyümək üçün. Gənclərə də ən böyük tövsiyəm odur ki, idmanla məşğul olsunlar. Pis vərdişlərdən uzaq olmaq üçün, vaxtların səmərəli keçirmək üçün idmanla məşğul olsunlar. Çox gözəl, təşəkkürümü bildirəm. Nigar, buyur, sən də bir sözünə. Mən özümlə bilirəm. Burdan da bütün gənclərə demək istəyirəm ki, əgər hansısa bir sahəyə həvəsi özü varsa, heç kimin sizin həvəsi özü öldürməyinə və ya bacarmaram deyib yarıda kəsməyə ehtiyac yoxdur. Davam eləyin və mən hər şeyi bacararam deyin. İnanın, hər şey alınacaq, mən özümlə bilirəm. Çox gözəl, minnətdarım. İçinizə də minnətdarım, dəyərli sözlərdir. Son olaraq səndən bir mahnı da alacaq. Rəqs edir. Bu dəfə rəqs edəcəm səninlə. Və sağollaşıram. Sağollaşım, sonra rəqs edirik. Dostlar, və bir verilişin də artıq sonuna çatdıq.
Vüqar isə təşəkkürümü bildirirəm. Vüqar, hər zaman olduğu kimi yenə də yaraşıqlısan. Hansı stildə olursan ol. Və bugün mən də yaraşıqlı görünürdüm. Təbii ki, Bahar Butikin sayəsində təşəkkürlərimi bildirirəm geyimimə görə. Aşağıda gördüyünüz Instagram ünvanına daxil olub, siz də gözəl geyimlər əldə edə bilərsiniz, məlumat ala bilərsiniz. Həm Instagram ünvanına söz düşmüşkən bizə də yaza bilərsiniz. Mütləq yazın, fikirləriniz çox maraqlıdır bizə. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun.